Ay xoşqədəm xanım, nə olar bu yükü mənim üstümdən götürün də nə olar? Qardaşlarımı tapın, mən qardaşlarıma qovuşum, nə olar? Ay qardaşlar, nə olar? Sizə yalvarıram, nə olar? Mən sizdən heç nə istəmirəm. Ağı dözə bilmirəm 8 ildə, ay qardaşlar. Qapımı heç kim açmır, nə olar? Gəlin, sizi qarşınızda diz çökürəm, ay qardaşlar. Ağı siz mənim yaxşı qardaşlarım idiniz, ay qardaşlar. Ay qardaşlarım, nə olar sizə yalvarıram, gəlin burada sizi görün, bir qucaqlayım, nə olar qucaqlayım siz, ay qardaşlar. Bəlkə nəsə incitmisən? Xoş gedəm qanım, yox, heç biri ilə heç dalaşmamışıq da. Mən anamdan sonra 9 ay burada qaldım. Biraz o qardaşın evində, o gəldi, dedi ki, gəl gedək bizdə bir gün qal. Yəni bu 5 qardaşın 5-i də evlidir, hə? Evlidir. Bu 5 gəlindən 4-ü mərhəmətsiz olsun. Bunun içində biri mərhəmətli olmalıdır da. Yəni... Ay, xoş gedəm qanım. 7 il 8 il rayonda olanda bir böyük qardaşım evləndi, 8 il bir gəlin bizlə oldu. Ay, xoş qədəm qanım, hamısını el eləyiblər, mən arxada sizə hər şey açıb deyəcəm. Qardaşlarım hamısı xəstə düşübdür. Başım... Yox, bəlkə qardaşlarının başına bir iş gəlibdir. Ba, bu yay, xoş qədəm qanım. Hə. Xoş qədəm qanım, bir iki il bundan qabaq işitmişəm ki, böyük qardaşımın şəkəri vardı, yeri xəstəsidir. Qardaşlarımın ikisinin də oğlanlarına toy olub. Ay Allah. Bəs mən bunu nə dərdözüm? Mənə dünən dedilər, onlar gəlib, sabah gəldilər, mən qəbul eləmədim. Qəbul etməməyimin səbəbi görüşmək istəmədim, dedim istəsələr bacıları, onlar da belə bir söz dedi, bacımız istəyirsə gələr. Necə? Hara gələn? Bax, onu bilmədim. Heç kimdən dalaşmamışam. Mən bunu da vurğulayım ki, anamdan sonra mən qardaşımın, anamın yası, qardaşımın evində oldu. Heç qoymadılar 3 gün. Qardaşımın yanında olan qaynənəsi mamis məsləhət bildi ki, evini satarsan gedib o biri qardaşın həyətində ev tikdirəsən. O biri qardaşın arvadının qaynənəsi telefonu götürürdüm. Ay bala, hava qədər burada otursam, qoş qədəm qarım, Quran and olsun, heç kimə demirdim. Ağırda bezdim, çıxdım. Qardaşımın həyat yoldaşı aparıb bir çəngəli, bir qaşığı elə yerdə qoyurdu ki, mən hər şeyi qardaşıma qurban elədim. Ağırda... Necə yəni, çəhəki sən tapmayasın? Yox, cüva məndə xəstəlik var. Əlimi vururdum qaşığa, onun üstə çay qaşığı olurdu da. Vururdum ona, mənimki xarik olurdu. Elə bilirdi ki, mən bilmirəm də güya. Mən heç birinizə bir pislik eləməmişəm. Nə olar, elə siz ərlərinizə deyin ki, bacıdır. Siz nə tər qardaşlarınızı qapınızda görürsünüz, qardaşlarınızın yanına gedirsiniz. Nə olar, elə mənə bir telefon açsınlar. Nə olar, ay qardaşlar, nə olar. Mən sizin qarşınızda diz çökürəm, mən sizdən heç nə istəmirəm. Həmişəki kimi gəlin, qapımı açın, çıxın, gedin.